بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه أجمعين. وبعد، عزيز مسلمانlar، hamınıza eləcə də özümə Allahdan qorxmağı nəsihət edirəm. İmam Nəvəvi rahimehullahın 40 hədis kitabının şərhini davam edirik. İkinci hədisin şərhi. Rəvayət edilir ki, Ömər ibn Xattab radiyallahu anhu demişdir: bir dəfə biz Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında oturmuşduq. Birdən ağ appaq paltarlı, zil qara saçlı, üst başından da səfərdən bir əsər alamət görünməyən və heç birimizin tanımadığı bir adam yanımıza gəldi. Nəhayət o yaxınlaşıb Peyğəmbər sallallahu aleyhi və səlləm ilə üzbəyüz oturdu. Dizlərini onun dizlərinə dayadı. Əllərini də öz budunun üstünə qoyub dedi: ey Muhammed, mənə İslam haqqında xəbər ver. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu: İslam odur ki, Allahdan başqa haqq məbud olmadığına və Muhammedin onun rəsulu olduğuna şəhadət gətirəsən, namaz qılasan, zəkat verəsən, Ramazan ayını oruç tutasan və imkanın olduğu təqdirdə Kəbəni ziyarət edəsən. Adam: doğru söylədin, dedi. Ömər ibn Xattab radiyallahu anh dedi: biz ona təəccüb etdik. O həm sual verdi, həm də cavabın doğru olduğunu bildirdi. Sonra o dedi: mənə iman haqqında xəbər ver. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu: İman odur ki, Allaha, onun mələklərinə, kitablarına, elçilərinə və axirət gününə iman gətirəsən. Ha belə qədərə, onun xeyrinə və şərinə iman gətirəsən. Adam: doğru söylədin, dedi. Sonra o dedi: mənə ehsan haqqında xəbər ver. Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu: ehsan odur ki, Allaha sanki onu görürmüşsən kimi ibadət edəsən. Sən onu görməsən də, bil ki, o səni görür. Sonra o dedi: mənə qiyamət saatı haqqında xəbər ver. Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu: bu haqda soruşulan, soruşandan çox bilmir. Sonra o dedi: mənə onun əlamətləri haqqında xəbər ver. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu: o zaman ki, cariyə öz ağasını dünyaya gətirəcək və sən ayaqyalın çılpaq və kasıb çobanların hündür binalar tikməkdə yarışdıqlarını görəcəksən. Ömər radiyallahu anh davam edib deyir: sonra o çıxıb getdi. Mən uzun müddət gözlədim. Sonra Peyğəmbər sallallahu aleyhi və sələm məndən soruşdu: ey Ömər, bilirsən, sual verən kim idi? Mən: Allah və onun rəsulu daha yaxşı bilir, dedim. Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu: o Cəbrail idi. Sizə dininizi öyrətməyə gəlmişdi. Bu hədisi Müslim rahimehullah öz səhihində rəvayət etmişdir. Yadınıza gəlirsə, əvvəlki hədisi şərh edərkən dedi ki, İmam Buxari öz səhihini o hədislə, yəni əməllər ancaq niyyətlərə görədir hədisi ilə başlamışdı. İmam Müslim də öz səhihini bu hədislə başlamışdı. Demək, ixlası və sünnəni əhatə edən bu iki hədis bütün hədislərin başında durur. Bəzi alimlər bu hədisi Ummu Sünnə, sünnənin anası adlandırmışlar. Necə ki, Quranda Əl-Fatihə surəsi Ummul Quran, Quranın anası adlanır,
Eləcə də sünnədə varid olmuş bu hədis Ummu Sünnə adlanır. Çünki sünnə bütövlüklə bu hədisə sökənir. Belə ki, bu hədis sağlam əqidəni bəyan edir. Sağlam əqidə isə imanın altı dayağına sökənir. Eləcə də bu hədis şəriəti bəyan edir. Şəriət isə İslamın beş dayağına sökənir. Hədisin axırına nəzər salmaq kifayətdir. Axırında Peyğəmbər s.ə.v. buyurur, O, Cəbrail idi. Sizə dininizi öyrətməyə gəlmişdi. Demək, İslam dini üç hissədən ibarətdir. İslam, iman və ehsan. Bu hədisdə Ömər radiyallahu anh xəbər verir ki, sahabələr Peyğəmbər s.ə.v-in yanında ikən birdən ağappaq baltarlı, zil qara saçlı, üst başından da səfərdən heç bir əsər əlamət görünməyən və tanımadığıları birisi onların yanına gəldi. Diqqət edin, adamın paltarının tərtəmiz olması, onun uzun müddət səfərdə olmasından yox, hardansa peyda olmasından xəbər verir. Həmçinin, onun saçlarının qapqara olması da onun cavan adam olmasını göstərir. Sahabələrin onu tanımaması isə o adamın Mədinə əhlindən deyil, qərib bir adam olduğundan xəbər verir. Adamın Peyğəmbər s.ə.v. ilə üzbəyüz oturması, dizlərini onun dizlərinə dayaması, əllərini də öz budunun üstünə qoyması, onun Peyğəmbər s.ə.v. olan böyük ehtiramından irəli gəlir. Peyğəmbər s.ə.v. öz sahabələri ilə bir yerdə oturması, onun təvazökar insan olmasına dəlalət edir. Hədisdən aydın başa düşülür ki, mələk insanlar arasına insan surətində gələ bilər. Quran-ı Kərimdə də xəbər verilir ki, Cəbrail əleyhissalam, Məryəm əleyhissalamın yanına insan surətində gəlmişdi. Ha belə, İbrahim və Lut əleyhissalam, onların yanına gəlmiş mələklər də insan surətində idilər. Gəl edək ki, mələklərin insan surətinə düşməsi onların öz istəyi ilə yox, yalnız Allahın izni ilə baş verir. Bu hədis hər bir müsəlmana dini öyrənməyin yolunu öyrədir. İlk əvvəl ədəb qaydalarından başlayır. Hədisdən aydın başa düşülür ki, elm öyrənmək istəyən kəs onun dalınca getməli, onu bilənlərdən öyrənməli və elm məclislərində iştirak etməlidir. Üstəlik, elm tələb edən kimsənin zahiri görünüşü də gözəl olmalıdır. Libası təmiz, saçları daranmış və s. Ha belə o, alimin qarşısında ədəb ərkanla oturmalı, bilmədiyini ondan soruşmalı və səbirlə onu dinləməlidir. Kim öz dinini öyrənmək üçün sual verməzsə, xeyirdən məhrum olar. Elə buna görə də alimlər demişlər, iki xislət vardır ki, bunlar kimdə olsa, o kimsə elmdən məhrum olar. Bu, həya və təkəbbürlükdür. Yəni, bir sual verməyə utanan kimsə, bir də təkəbbürlüyündən sual verməyən kimsə elmi öyrənə bilməz. Elmi öyrənmək istəyən kəs həm təvazökar olmalı, həm də bilmədiyini bilənlərdən soruşmalıdır. Xüsusilə qeyd etmək lazımdır ki, sualı verən kimsənin niyyəti yaxşı olmalıdır. Məsələn, sualı dini öyrənmək və onu başqalarına öyrətmək, bunun sayəsində savab qazanmaq və s. gözəl məqsədlərlə vermək lazımdır. Biləsiniz, dini öyrənmək məqsədi ilə alimə sual verməyiniz ibadət sayılır. İbadət isə yalnız iki şərtlə qəbul olur. İxlas və mütəbə, yəni Allah üçün olmalıdır
və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə uyğun. Əgər sualı yaxşı niyyətlə versəniz, savab, yox əgər bunu pis niyyətlə etsəniz, günah qazanacaqsınız. Budur ki, sual verən adam əvvəlcə niyyətini düzəltməlidir. Bəzi adamlar sualı özlərini göstərmək, yaxud bəyənmədiyi bir kimsəni biabır etmək, yaxud birisinə hilə qurmaq və s. pis məqsədlərlə verir. Verilən sual yalnız o halda yaxşı sayıla bilər ki, o sualı verən kimsənin niyyəti yaxşı olsun. İmam Buxarinin səhihində rəvayət edilmiş hədisdə Abdülqeys qəbiləsinin nümayəndələrinin verdiyi sualı buna misal çəkmək olar. O zaman onlar Peyğəmbər sallallahu aleyhi və səlləmə belə demişdilər. Ya Rasulullah, bizə haqqı batildən ayırd edən bəlli bir şey əmr et ki, onu geridə qalanlarımıza da xəbər verək və onun sayəsində cənnətə girək. Cəbrail əleyhissalamın Peyğəmbər sallallahu aleyhi və səlləmə mənə İslam haqqında xəbər ver deməsi dəlildir ki, Muhammed sallallahu aleyhi və səlləm insanlara İslam dini haqqında xəbər verən Peyğəmbərdir. Peyğəmbər sallallahu aleyhi və səlləmin İslamı zahiri əməllərə, şəhadət, namaz, zəkat, oruz və həccə aid etməsi o deməkdir ki, İslam sadəcə bu əmrlərə zahirən boyun eğməkdir və iman gətirmədən bu zahiri əməllərin yerinə yetirməyin heç bir faydası yoxdur. Yəni, əgər adam bir yandan dili ilə şəhadət gətirsə, bir yandan da Allaha və onun Rasuluna sallallahu aleyhi və səlləmə iman gətirməsə, kafir sayılar. İslam alimləri bu və buna bənzər hədislərə əsasən deyirlər ki, İslam Allahın vəhdaniyyətini qəbul etmək, onun buyruqlarını yerinə yetirmək, üstəlik şirkdən və müşriklərdən uzaq olmaqdır. Müxtəsər olaraq qeyd edək ki, bu hədisdə şəhadət kəlməsini tələffüz etmək deyildikdə, həm də onun mənasını başa düşmək qəst edilir. Necə ki, Əz-Zuxruf surəsinin 86-cı ayəsində buyurulur. İllə mən şəhidə bil haqqı və hum yələmun. Yalnız o kəslərdən başqa ki, onlar dediklərinin mənasını bildikləri halda haqqa şəhadət verirlər. Müsəlman olmaq istəyən hər kəs şəhadət kəlməsini Lə iləh illallah Muhammed Rasulullah sözünü dili ilə tələffüz etməli, onu qəlbən qəbul etməli və onun tələblərini yerinə yetirməlidir. Muhammedun Rasulullah şəhadətinin tələblərini yerinə yetirmək deyildikdə isə, onun əmrlərinə riayət etmək, qadağan etdiyi əməllərdən isə çəkinmək nəzərdə tutulur. Yəni, uca Allaha yalnız onun Rasulunun sallallahu aleyhi və səlləmin öyrətdiyi qaydada ibadət etmək, ona ehtiram göstərmək, onu sevmək, ona tabi olmaq, onun yolunu tutub getmək. Ha belə, əqidəyə və ibadətə aid hər növ küfrə və azğınlığa aparan bidətlərdən uzaq olmaq gərəkdir. Belə ki, bidətin yaxşısı olmur. Hər bir bidət zəlalət hesab olunur. Həmçinin, həm əqidə məsələlərində, həm fikhi məsələlərdə, həm də fəzilətli əməllərdə səhih və ya həsən olmasından asılı olmayaraq hər növ məqbul hədisə riayət etmək. A belə, sabit olmadığı üçün zəif və uydurma hədisləri inkar etmək. Bütün bunlar Muhammed Rasulullah şəhadətinə aiddir. Müxtəsər olaraq qeyd edə bilərik ki, Muhammed Rasulullah şəhadətini əhatə etdiyi məsələlər bunlardır. Muhammedun sallallahu aleyhi və sələm Muhammed sallallahu aleyhi və sələmin peyğəmbər olduğuna iman gətirmək. Peyğəmbər sallallahu aleyhi və sələmin təbliğ etdiyini, yəni Quran və sünnəni təsdiqləmək
və onlara hörmətlə yanaşmaq. Peyğəmbər sallallahu aleyhi və sələmə tərəddüdsüz itaət etmək. Onun yolunu tutub getmək. Peyğəmbər sallallahu aleyhi və sələmi sevmək və onu ilahiləşdirmədən hörmətini saxlamaq. Peyğəmbər sallallahu aleyhi və sələmin gətirdiyi dinin, şəriətin və sünnənin yayılmasına yardım etmək və nəhayət Peyğəmbər sallallahu aleyhi və sələmə salavat demək. Həmçinin bu hədisdə namaz qılmaq, zəkat vermək, oruz tutmaq və həcc ziyarətini yerinə yetirmək deyilir ki, bu haqda biz inşallah növbəti hədisin şərhində ətraflı danışacaq. Şərh etdiyimiz bu hədisdə Ömər ibn Xattab radiyallahu anh deyir ki, biz ona təəccüb etdik. O həm sual verdi, həm də cavabın doğru olduğunu bildirdi. Bu sözdən aydın başa düşülür ki, sual verən artıq cavabını bilirmiş. Bundan belə nəticə çıxır ki, adam başqalarına fayda vermək məqsədi ilə cavabını bildiyi bir sualı alimə verə bilər. Bu da şəriətin bizə öyrətdiyi gözəl üslublardan biridir. İmanın bu altı dayağı Quranda öz təsdiqini tapıb. Əl-Bəqərə surəsinin 177-ci ayəsində yaxşı əməl sahiblərinin Allaha, axirət gününə, mələklərə, kitablara və peyğəmbərlərə iman gətirən kimsələr olduğu bildirilir. Həmçinin Ən-Nisa surəsinin 136-cı ayəsində belə buyurulur. Ey iman gətirənlər! Allaha, onun rəsuluna, rəsuluna nazil etdiyi kitaba və ondan əvvəl nazil etdiyi kitablara iman gətirin. Allahı, onun mələklərini, kitablarını, elçilərini və axirət gününü inkar edən kəs, şübhəsiz ki, dərin bir azğınlığa düşmüşdür. Qədərə iman barəsində ayrıca bir ayədə Əl-Qəmər surəsinin 49-cu ayəsində belə buyurulur. Biz həqiqətən də hər şeyi qədərincə yaratdıq. Məlumat üçün qeyd edək ki, heç bir hədisdə imanın rukunları, yəni dayaqları deyə ifadə zikr edilməyib. Lakin, İslam alimləri bu və buna bənzər hədislərə əsaslanaraq imanın altı rükunu olduğunu bildiriblər. Birinci rükun Allaha iman gətirməkdir və bu dörd şeyi əhatə edir. Birincisi, adam iman gətirməlidir ki, onu yaradan Rəbbi var. Eləcə də digər varlıqlar öz-özünə yaranmayıb, onları yaradan var. İkincisi, iman gətirməlidir ki, bu səltənətin sahibi təkdir. Səltənətində onun heç bir şəriki yoxdur və o, öz səltənətini istədiyi kimi idarə edir. Buna da rububiyyə təvhidi deyilir. Üçüncüsü, iman gətirməlidir ki, bu səltənət sahibinin gözəl adları və uca sifətləri var. Bu adların və sifətlərin heç birində nöqsan yoxdur. Əksinə, onların hamısı kamil adlar və sifətlərdir. Buna da adlar və sifətlər təvhidi deyilir. Dördüncüsü, iman gətirməlidir ki, bu səltənətin sahibi olan Allahdan başqa ibadət olunmağa haqqı çatan bir məbud yoxdur. Buna da uluhiyyə təvhidi deyilir. İkinci rükün mələklərə iman gətirməkdir. Mələklərə iman iki qismə bölünür. Birincisi, müxtəsər surətdə iman gətirməkdir. Hədisdə də qəsd edilən iman buna aiddir. Yəni, adam iman gətirməlidir ki, mələklər Allahın nurdan yaratdığı pak və mühtərəm məxluqlardır. Allah onları göylərə yerləşdirmiş, bəzilərinə də yer əhlinə aid işləri yerinə yetirməyi həvalə etmişdir. Onlar Allahın əmrlərini yerinə yetirən qullarıdır.
İkinci qism isə təfsilatlı şəkildə iman gətirməkdir. Bu da Allahın öz kitabında, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnədə, mələklər barədə, onların halı, vəsfi, xilqəti, üstünlükləri, adları və s. barədə bildirdiyi hər bir xəbərə iman gətirməkdir. Belə ki, onlardan bəzisinin adları bizə məlumdur. Məsələn, Cəbrail, Mikail, İsrafil, Malik, Munkir, Nəkir, Arut və Marut. Ha belə, onlardan kimisinə vəhi gətirmək, kimisinə yağış endirmək, kimisinə can almaq, kimisinə ana bətnindəki uşağa ruhu üfürmək və onun qədərinə dörd şeyi yazmaq, kimisinə cənnəti mühafizə etmək, kimisinə də cəhənnəmi mühafizə etmək əvalə edildiyi bizə məlumdur. Bütün bunlara iman gətirmək isə mələklərə təfsilatlı şəkildə iman gətirmək deməkdir. Üçüncü rükün, kitablara iman gətirməkdir. Bu da həmçinin iki qismə bölünür. Birincisi, müxtəsər surətdə iman gətirməkdir. Hədisdə qəsd edilən iman da buna aiddir. Yəni, adam iman gətirməlidir ki, Allah öz peyğəmbərlərinə kitab nazil etmiş və bu kitabları onların peyğəmbər olduğuna dəlalət edən bir möcüzə etmiş, ha belə bu kitabları insanlara doğru yol göstərən və onları islah edən bir rəhbər etmişdir. İkinci qism isə təfsilatlı şəkildə iman gətirmək. Yəni, adları bəlli olan kitablara xüsusi olaraq iman gətirmək. Məsələn, adam iman etməlidir ki, Qurani Kərim Muhammed sallallahu aleyhi ve sellem'e nazil olmuş. Özündən əvvəlkiləri təsdiqləyən, həm də onları nəsx edən sonuncu kitabdır. Allahın insanlar arasında qiyamətə dək qalacaq möcüzəsidir. Eləcə də adam Tövratın Musa aleyhissalama, İncilin İsa aleyhissalama və Zəburun Davud aleyhissalama göndərilən səmavi kitab olduğuna, ha belə İbrahim və Musa aleyhissalam səhifələrinin Allahdan nazil olduğuna iman gətirməlidir. Qeyd edək ki, bu kitablardan birini inkar edən kimsə kafir sayılır. Uca Allah, mömin qullarının səmavi kitabların hamısına iman gətirdiklərini təsdiqləmələri üçün onlara belə buyurmuşdu. Deyin, biz Allaha, bizə nazil olana, İbrahimə, İsmailə, İshaqa, Yaquba və onun nəslinə nazil olana, Musaya və İsaya verilənlərə, özlərinin Rəbbi tərəfindən peyğəmbərlərə verilənlərə iman gətirdik. Biz onların arasında fərq qoymuruq. Biz yalnız Allaha təslim olanlarıq. Dördüncü rükün, elçilərə və peyğəmbərlərə iman gətirməkdir. Bu da həmçinin iki qismə bölünür. Birincisi, müxtəsər surətdə iman gətirməkdir. Hədisdə qəsd edilən iman da buna aiddir. Yəni, adam iman gətirməlidir ki, Allah insanları tövhidə, yəni Allahın tək ilah olduğunu qəbul etməyə dəvət edən elçilər və peyğəmbərlər göndərmiş və onları peyğəmbərliklərini sübuta yetirən dəlillərlə qüvvətləndirmişdir. Onlar da öz növbəsində Allahın göndərdiyi risaləti tam şəkildə təbliğ etmişlər. Bu xüsusda Əz-Zümər surəsinin 71-ci ayəsində belə xəbər verilir. Kafirlər dəstə-dəstə cəhənnəmə sürüşlənəcəklər. Nəhayət, ora çatdıqda onun qapıları açılacaq və onun gözətçiləri onlara deyəcəklər. Məyər öz içərinizdən Rəbbinizin ayələrini sizə oxuyan və sizi bu gününüzə qovuşacağınızla qorxudan elçilər gəlməmişdir. Onlar, bəli, gəlmişdi, deyəcəklər. Lakin
əzab sözü kafirlər barəsində gerçəkləşdi. İkinci qism isə təfsilatlı şəkildə iman gətirməkdir. Bu da Quranda və hədislərdə peyğəmbərlər barədə onların halı, vəsfi, üstünlükləri, adları və s. barədə zikr edilən hər bir xəbərə iman gətirməkdir. Belə ki, onlardan bəzisinin adları bizə məlumdur. Quranda bizə o peyğəmbərlərdən 25-inin adı bildirilir. Bu xüsusda Qafir surəsinin 78-ci ayəsində Uca Allah Muhammed sallallahu aleyhi ve selleme belə buyurur. وَلَقَدْ اَرْسَلْنَا رُسُلًا مِنْ قَبْلِكَ مِنْهُمْ مَنْ قَسَسْنَا عَلَيْكَ وَمِنْهُمْ مَنْ لَمْ نَقْسُسْ عَلَيْكَ Biz səndən əvvəl də elçilər göndərmişdik. Onlardan bəziləri haqqında sənə danışmışıq. Bəziləri haqqında isə danışmamışıq. Xüsusilə qeyd etmək lazımdır ki, o peyğəmbərlərdən birini belə inkar edən kimsə kafir sayılır. Bu xüsusda Uca Allah Ən-Nisa surəsinin 150-ci və 151-ci ayələrində belə buyurur. Allaha və onun peyğəmbərlərinə küfr edənlər, Allahla peyğəmbərlərini bir-birindən ayırmaq istəyib, biz o peyğəmbərlərin bəzisinə inanır, bəzisinə isə inanmırıq deyənlər və bunun arasında bir yol tutmaq istəyənlər, məhz onlar kafirdilər. Yeri gəlmişkən, qeyd edək ki, elçi, yəni rəsul və peyğəmbər arasında fərq var. Onların arasında olan fərq belədir. Rəsul o kimsəyə deyilir ki, Allah ona şəriət qanunları nazil etmiş və ona bu şəriəti insanlara təbliğ etməyi buyurmuşdur. Yəni, ona özünə xas olan kitab nazil etmişdir. Məsələn, Musa aleyhissalama Tövratı, Davud aleyhissalama Zəburu, İsa aleyhissalama İncili və Muhammed sallallahu aleyhi ve sellemə Qur'anı nazil etmişdir. Əl-Hədid surəsinin 25-ci ayəsində belə buyurulur. Biz elçilərimizi aydın dəlillərlə göndərdik və onlarla birlikdə kitab nazil etdik. Bu ayə dəlildir ki, hər bir rəsula kitab nazil edilib. O ki, qaldı peyğəmbər, yəni nəbi sözünə, nəbi o kimsəyə deyilir ki, Allah ona özündən əvvəlki rəsulun şəriətini təbliğ etməyi buyurmuş və ona ayrıca bir kitab nazil etməmişdir. Bu xüsusda Əl-Maidə surəsinin 44-cü ayəsində belə buyurulur. Həqiqətən biz İçində hidayət və nur olan Tövratı nazil etdik. Özlərini Allaha təslim edən peyğəmbərlər bununla yahudilər arasında hökm edərdilər. Diqqət edin, Allah Tövratı Musa aleyhissalama nazil etmişdi. Demək, Musa aleyhissalam rəsuldur. İsrail oğulları arasında Musa aleyhissalamdan sonra göndərilən peyğəmbərlər isə yalnız Tövratı təbliğ etmişlər. Bundan bizə aydın olur ki, rəsul dərəcə baxımından peyğəmbərdən üstündür. Hər bir rəsul peyğəmbərdir. Hər bir peyğəmbər isə rəsul deyil. Məlumat üçün qeyd edək ki, Allah bəşəriyyətə minlərlə peyğəmbər göndərib. Bunlardan cəmi 315-i rəsul olub. Hər peyğəmbərləri dərəcələri ilə sadalasaq, belə demək olar ki, insanların ən fəzilətlisi peyğəmbərlərdir. Peyğəmbərlərin ən fəzilətlisi rəsullardır. Rəsulların ən fəzilətlisi isə ulul azm, yəni əzm sahibləri olan 5 rəsuldur. Nuh, İbrahim, Musa, İsa və Muhammed aleyhimussalatu vesselam. Bu xüsusda Əl-Əhzab surəsinin 7-ci ayəsində belə buyurulur.
Bir zaman biz peyğəmbərlərdən əhd almışdıq. Səndən də, Nuhdan da, İbrahimdən də, Musadan da, Məryəm oğlu İsa'dan da. Bu beş rəsulun da ən fəzilətlisi əlbəttə ki, Muhammed sallallahu aleyhi ve sellemdir. Qur'an-ı Kerim bizə elçilərin və peyğəmbərlərin birinin digərindən üstün olduğunu xəbər verir. Əl-Bəqərə surəsinin 253-cü ayəsində belə buyurulur. Biz elçilərin bəzisini digərlərindən üstün etdik. Allah onlardan bəzisi ilə danışmış, bəzisini də dərəcələrlə yüksətmişdi. Həmçinin Əl-İsra surəsinin 55-ci ayəsində də deyilir ki, biz peyğəmbərlərin bəzisini digərlərindən üstün etdik və Davuda zəbur verdik. 5-ci rükün ahirət gününə iman gətirməkdir. Bu da həmçinin iki qismə bölünür. Birincisi, müxtəsər surətdə iman gətirməkdir. Yəni, adam iman gətirməlidir ki, insanların dirilib, haqq-hesaba çəkilmələri üçün məhşərə toplanacaqları qiyamət günü vardır. İkinci qism isə təfsilatlı şəkildə iman gətirməkdir. Bu da Quranda və hədislərdə ahirət həyatı barədə deyilənlərə, ölümdən sonra başlayan bərzax həyatından ta əbədi yurtda məskunlaşana dək baş verəcək hadisələrə, yəni ölümdən sonra qəbirdə sorğu-suala çəkilməyə, qiyamət edək orada ya nemət ya da əzab içində qalmağa, sonra qiyamət günü dirilməyə, haqq-hesaba çəkilmək üçün məhşərə toplanmağa, şəfaətçilik etməyə, əməllərin tərəzidə çəkilməsinə, cəhənnəmin üzərinə salınmış körpünün üstündən keçməyə və nəhayət cənnətə və ya cəhənnəmə daxil olmağa iman gətirməkdir. Ahirətə iman gətirmək insanın əməllərini islah edir. Əgər insan ahirət gününü və o gün baş verəcək hadisələri Allahın huzuruna gətiriləcəyini, əməl kitabının qarşısına qoyulacağını və əməllərinə görə sorğu-sual ediləcəyini, üstəlik əməllərinin tərəzidə çəkiləcəyini və buna görə mükafat alacağını yaxud cəzalandırılacağını, sonra da cənnətli yaxud cəhənnəmli olacağını düşünərsə, əlbəttə ki, pis işlərdən çəkinib, yaxşı əməllər görməyə tələsər. Beləliklə də, ahirətdə uğur qazananlardan olar. Əl-Həqqə surəsinin 19, 20, 21 və 22-ci ayələrində deyilir. Kitabı sağ əlinə verilən kimsə deyəcək. Budur, oxuyun kitabımı. Mən əməllərimə görə haqqı hesaba çəkiləcəyimə iman gətirmişdim. O kimsə uca cənnətdə xoşbəxt həyat sürəcək. Ayədən başa düşülür ki, kitabı sağ əlinə verilən kimsə dünyada ikən ahirətə iman gətirdiyinə və etdiyi günahlar üzündən Allahdan qorxduğuna görə uğur qazanacaq və cənnətli olacaq. Yox, əgər adam ahirətə iman gətirməzsə, dünya həyatında da, ahirətdə də bədbəxt olar. Çünki bu dünyada onun məqsədi ancaq mal-dövlət toplamaq olar. Axırda da topladığı mal-dövləti bu dünyada qoyub, yükləndiyi günahlarla Rəbbinin huzuruna gətirirlər və cəhənnəmli olur. Yenə Əl-Həqqə surəsinin 25-ci ayəsindən 31-ci ayəsinə də belə xəbər verilir. Kitabı sol əlinə verilən kimsə isə deyəcək, kaş kitabım mənə verilməyəydi, hesabımdan da xəbərim olmayaydı, kaş ilk ölümüm həmişəlik olaydı. Var dövlətim məni əzabdan qurtarmadı. Hökümranlığım da məhv olub getdi. Onda mələklərə deyiləcək. Onu yaxalayıb zəncirləyin. Sonra da cəhənnəmə atın. 6-cı rükün
qədərin xeyrinə və şərinə iman gətirməkdir. Özlərini İslama mənsub edən bəzi firqələr, ələl xüsus da qədərlər imanın bu rükününü inkar edir. Beləliklə, mürtəd sayılırlar. Bu xüsusda Abdullah ibn Abbas radiyallahu anhəmə demişdir. Qədərə iman gətirmək tövhidin əsaslarındandır. Kim Allahın tək ilah olduğuna iman gətirsə, lakin qədəri inkar etsə, onun bu inkarı onun tövhid etiqadını puç edər. Səhabənin bu sözündən aydın başa düşülür ki, qədərə iman gətirmək vacibdir. Bu xüsusda Uca Allah buyurur, وَكَانَ أَمْرُ اللّٰهِ قَدَرًا مَقْدُورًا Allahın əmri əzəldən müəyyən etdiyi bir hökmdür. Başqa bir ayədə Uca Allah buyurur, ثُمَّ جِئْتَ عَلَى قَدَرٍ يَا مُوسَى Sonra əzəldən yazılmış qədərə görə gəlib bu yerə çatdın, ey Musa. Yenə bir ayədə Uca Allah buyurur, سَبِّحْ اسْمَ رَبِّكَ الْاَعْلَى الَّذ۪ي خَلَقَ فَسَوَّى وَالَّذ۪ي قَدَّرَ فَهَدَى Ən uca Rəbbinin adına təriflərdir. O Rəbbin ki, hər şeyi yaradıb kamilləşdirdi. O Rəbbin ki, hər şeyin müqəddəratını əzəldən müəyyən edərək yol göstərdi. Beləliklə, bizə aydın oldu ki, qədərə iman gətirmək dinin əsaslarından biridir. Bu xüsusda, İmam Əhməd ibn Həmbəl rahiməhullah demişdi, qədər Allahın qüdrətidir. Demək, kim qədəri inkar edərsə, Allahın qüdrətini inkar etmiş olar. Allahın qüdrətini inkar edən kimsə isə kafir olar. Qədərə iman gətirmək də həmsinin iki qismə bölünür. Birincisi, müxtəsər surətdə iman gətirməkdir. Yəni, adam iman gətirməlidir ki, kainatda baş verən hər bir hadisə Allahın əzəldən yazdığı qədərə müvafiq olaraq baş verir. İkinci qism isə təfsilatlı şəkildə iman gətirməkdir. Bunun özü də iki qismə bölünür. Birincisi, baş vermiş hadisənin əzəldən qədərə yazıldığına iman gətirməkdir. Bu da iki məsələni əhatə edir. Birincisi, Allahın hər şeyi bilməsidir. Yəni, Allah keçmişdə nələr baş verdiyini, gələcəkdə nələr baş verəcəyini və hazırda baş verənləri, ha belə nələr baş vermədiyini və əgər baş versəydi, necə nəticələr verəcəyini bilir. İkincisi, adam iman gətirməlidir ki, Allah məxluqatın qədərini göyləri və yeri yaratmazdan 50 min il öncə yazmışdı və bu yazı levh-i məhfuzda yerləşir. Qədərə təfsilatlı şəkildə iman gətirməyin ikinci qismi də iki məsələni əhatə edir. Birincisi, Allahın istəyinin mütləq şəkildə baş verməsidir. Yəni, kainatda nə baş vermişdirsə, hazırdan nə baş verirsə və gələcəkdə nə baş verəcəksə, hamısı Allahın istəyi ilədir. İkinci məsələ budur ki, adam Allahın xaliq, ondan savayı olanların isə məxluq olduğuna iman gətirir. Yeri gəlmişkən, xüsusilə bir məsələni qeyd edək. Sünnədə varid olmuş hədislərdə bəzən yalnız İslam kəlməsi, bəzən də yalnız iman kəlməsi, bəzən də bu hədistə olduğu kimi hər ikisi eyni bir hədistə zikr edilir. Qeyd edək ki, yalnız İslam kəlməsi zikr edilən hədislərdə İslam kəlməsi imanı, iman kəlməsi də İslamı əhatə edir. Məsələn, hədislərin birində deyilir, Müsəlman o kəsdir ki, onun dilindən və əlindən başqa insanlara zərər dəyməsin. Burada təkcə müsəlman deyilsə də,
bu qadağa möminə də aiddir. Həmçinin başqa bir hədisdə deyilir ki, mömin o kəsdir ki, insanlar onun, onların malına və canına xətər toxundurmayacağından əmin olsunlar. Buradakı qadağa müsəlmana da aiddir. Hər iki kəlmə, yəni İslam və iman kəlmələri eyni bir hədisdə zikr edilərsə, hər biri özünə məxsus mənanı ifadə edir. Belə olduğu halda əlbəttə ki, imanın mərtəbəsi İslamdan üstün sayılır. İslam alimlərinin qoyduğu qayda kimi, hər bir mömin müsəlmandır, lakin hər bir müsəlman mömin deyil. Buna dəlil, Əl-Hücurat surəsinin 14-cü ayəsidir. Ayədə deyilir, Bədəvilər dedilər, biz iman gətirdik. De, siz iman gətirmədiniz. Siz sadəcə, biz müsəlman olduq deyin. Çünki iman sizin qəlbinizə hələ daxil olmamışdır. Həmçinin, İmam Müslimin səhihində rəvayət edilmiş hədisdə xəbər verilir ki, Sa'd ibn Əbi Vaqqas radiyallahu anh demişdi. Bir dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm bəzi şeyləri cəmaat arasında paylaşdırdı. Onda mən dedim, ya Rasulullah, filan kəsə də pay ver, axı o mömündür. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu, bəlkə müsəlmandır deyəsən. Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözü dəlildir ki, müsəlmanla mömin arasında fərq var. Şərh etdiyimiz hədisin davamında xəbər verilir ki, adam mənə ehsan haqqında xəbər ver, dedi. Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu, ehsan odur ki, Allaha sanki onu görürmüşsən kimi ibadət edəsən. Sən onu görməsən də, bil ki, o səni görür. Bundan aydın başa düşülür ki, ehsan dinin ən yüksək mərtəbəsidir. Buna əsasən demək olar ki, hər bir mühsin həm mömin, həm də müsəlmandır. Lakin hər bir mömin, yaxud müsəlman, mühsin deyil. Necə ki, hər bir mömin müsəlmandır, lakin hər bir müsəlman mömin deyil. Demək, adam mərhələ-mərhələ ehsan mərtəbəsinə yüksəlir. Müsəlman, sonra mömin, sonra da mühsin. Yalnız mühsin dərəcəsinə yüksəlmiş. Yəni, Allahdan layiqincə qorxan adam Allaha ibadət etdikdə sanki onu görürmüş kimi ibadət edir və Allahın onu gördüyünü düşünür. Mömin adam yalnız bu cür ibadət etdiyi təqdirdə mühsin sayıla bilər. Lakin bu o demək deyil ki, mömin adam bu mərtəbəyə yetişməsə, onun əməlləri qəbul olmur. Əvvəlki dərslərdə qeyd etmişdi ki, əməlin qəbul olması üçün iki şərtin olması vacibdir. İxlas və mütabə, yəni əməlin Allah üçün və bir də sünnəyə müvafiq olması. Lakin Allaha daha yaxın olmaq üçün, Allahın dostu olmaq üçün bu məqama yetişmək gərəkdir. Ehsan məqamı. Bu məqamın özü də iki mərtəbədən ibarətdir. Birincisi, nəzarət mərtəbəsidir ki, bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin sən onu görməsən də, bil ki, o səni görür sözündə öz təsdiqin tapıb. Qeyd edək ki, möminlərin çoxu bu mərtəbəyə yetişə bilir. Yəni, ibadəti yerinə yetirdikdə Allahın onlara nəzarət etdiyini yəqin bilirlər. Çünki uca Allah Yunus surəsinin 61-ci ayəsində buyurur. وَمَا تَكُونُ فِي شَعْنٍ وَمَا تَتْلُوا مِنْهُ مِنْ قُرْآنٍ وَلَا تَعْمَلُونَ مِنْ عَمَلٍ إِلَّا كُنَّ عَلَيْكُمْ شُهُودًا اِذْ تُفِيدُونَ فِي Sən hansı bir işdə olsan, Qurandan nə oxusan, siz nə iş görsəniz, onları etdiyiniz zaman biz sizə şahid olarıq. Ehsanın ikinci mərtəbəsi isə müşahidə etmək mərtəbəsidir.
Bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin Allaha sanki onu görürmüşsən kimi ibadət edəsən sözündə öz təsdiqini tapıb. Xüsusilə vurğulamaq lazımdır ki, burada görmək deyildikdə Allahın zatını yox, onun yaratdıqlarında görünən sifətlərini müşahidə etmək qəsd edilir. Mömin adamın Allahın isim və sifətləri xüsusundakı elmi və yəqinliyi artdıqda, bu sifətlərin mənasını dərk etdikdə, sanki onu müşahidə edir. Məsələn, mühsin dərəcəsinə çatmış adam Allahın daim onu əhatə etdiyini düşünür və bir iş gördükdə ondan qorxur. Hətta xəlvətdə Allahdan başqa heç kəsin onu görmədiyi bir halda lüt gəzməyə belə həya edir. Şərh etdiyimiz hədistə Cəbrail əleyhissalam Peyğəmbər sallallahu aleyhi və səlləmdən qiyamətin nə zaman qopacağı barədə soruşur. Peyğəmbər sallallahu aleyhi və səlləm isə ona bu bilginin yalnız Allaha məxsus olduğunu bildirir. Buna da dəlil Əl-Əraf surəsinin 187-ci ayəsidir. Ayədə deyilir ki, səndən qiyamətin nə zaman qopacağı barədə soruşarlar. De, bu haqda bilgi yalnız Rəbbimə məxsusdur. Qaldı ki, Peyğəmbər sallallahu aleyhi və sələmin qeyb xəbərlərindən bəzisini bilməsinə, bu da yalnız Allahın istəyi ilədir. Yəni, bunu ona Allah öyrədir. Buna da dəlil Hud surəsinin 49-cu ayəsidir. Ayədə deyilir, bunlar sənə vəhiy yolu ilə bildirdiyimiz qeyb xəbərlərindəndir. Bundan əvvəl onları nə sən, nə də sənin qövmün bilirdi. Bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm qiyamətin kiçik əlamətlərindən ikisi barədə xəbər verir. Geri gəlmişkən qeyd edək ki, qiyamətin əlamətləri iki qismə bölünür. Birinci qism kiçik əlamətləridir ki, bunlar artıq olub, keçib. Bəziləri isə hələ də davam etməkdədir. Məsələn, Məhəmməd sallallahu aleyhi və səlləmin peyğəmbər göndərilməsi. İmam Buxari və Müslimin səhih əsərlərində nəql edilmiş rəvayətdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm orta barmağı ilə işarə barmağını birləşdirib dedi: Qiyamət saati insanlara bu iki barmaq qədər yaxın olduğu zaman mən peyğəmbər göndərildim. Qeyd edək ki, hədislərdə 50-dən çox belə əlamətlər barədə xəbər verilib. Hamısı da artıq baş verib. Həmin əlamətlərdən ikisi şərh etdiyimiz bu hədisdə zikr edilir. Cariyənin öz ağasını dünyaya gətirməsi və bir də ayaqyalın, çılpaq və kasıb çobanların hündür binalar tikməkdə yarışmalarıdır. Cariyə, keçmiş zamanlarda azadlıqdan məhrum edilən, pulla alınıb satıla bilən, hər cəhətdən sahibinin arzularına tabi olan qız və ya qadındır. Bəzi mühəddislər hədisdə cariyənin öz ağasını dünyaya gətirməsi deyildikdə, onun öz ağasından dünyaya gətirdiyi uşağın böyüyəndə ona ağalıq edəcəyi qəst edildiyini, bəziləri də ümumiyyətlə övladın öz valideynlərinin üzünə ağ olacağı qəst edildiyini demişlər. Həmçinin, ayaqyalın çılpaq və kasıb çobanların hündür binalar tikməkdə yarışmaları da qiyamətin kiçik əlamətlərindəndir. İkinci qisim, qiyamətin böyük əlamətləridir ki, bu əlamətlər baş verdikdən dərhal sonra qiyamət qopacaq. Bunların isə sayı 10-dur. Onların heç biri hələ üzə çıxmayıb. İmam Müslimin səhih əsərində Hüzeyfə ibn-i Hüseyd radiyallahu anhunun belə dediyini rəvayət etmişdir. Bir gün biz bir-birimizlə söhbət edərkən
Peyğəmbər sallallahu aleyhi ve sellem bizim yanımıza gəldi və nə haqda danışırsınız deyə soruşdu. Biz qiyamət saatı barədə danışırıq dedi. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurdu. Doğrusu, 10 əlamət baş verməyincə qiyamət qopmayacaq. Bunu deyəndən sonra Rasulullah sallallahu aleyhi ve sellem bu əlamətləri bir-bir sadaladı. Məğribdə, məşriqdə və Ərəb yarımadasında batma hadisələrinin baş verməsi, tüstünün gəlməsi, dəccalın peyda olması, heyvanın zuhur etməsi, günəşin məğribdən çıxması, Məryəm oğlu İsa'nın yerə inməsi, Yacuc və Məcuc tayfalarının axışıb gəlməsi və bir də Yəməndən alovun çıxıb insanları məhşərə tərəf qovması. Şərh etdiyimiz hədisin axırında Ömər radiyallahu anh deyir ki, sonra adam çıxıb getdi. Mən uzun müddət gözlədim. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm məndən soruşdu. Ey Ömər, bilirsən, sual verən kim idi? Mən Allah və onun Rasulu daha yaxşı bilir, dedim. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu. O, Cəbrail idi. Sizə dininizi öyrətməyə gəlmişdi. Burada mən uzun müddət gözlədim deyilir. Digər rəvayətdə isə daha dəqiq, mən 3 gün gözlədim deyilir. Sonda Allahdan istəyimiz budur ki, bizə ehsan mərtəbəsinə yüksəlməyə kömək olsun və bizi müttəqilərdən etsin. Hamımızın adından Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə Allaha yalvarıb deyirik. Allahümmə əti nüfusənə təqvəhə və zəkkihə əntə xayru mən zəkkəhə əntə valiyyuhə və məvləhə Allahümmə innə nəuzu bikə min ilmin lə yənfə və min qalbin lə yəxşə və min nəfsin lə təşbə və min dəvətin lə yüstəcəbu ləhə Allahım, nəfsimizi təqvalı et və onu təmizə çıxar. Sən təmizə çıxaranların ən xeyirlisisən. Sən nəfsimizin qəyyumu və hamisisən. Allahım, fayda verməyən elmdən, səndən qorxmayan qəlbdən, doymayan nəfsdən və qəbul olunmayan duadan sənə sığınırıq. Subhanək Allahumma və bihəmdik, əşhədu ən lə iləhə illə ənt, əstəğfiruka və ətubu iləyik.